Salam dostlar, Taromage-ə xoş gəlmisiniz. Kanalımıza yeni gələnlər, xoş gəltdiniz. Səpa gətirdiniz. Kanalımıza abunə olmağı, abunə ol butonun kənardakı zınqrov şəklini basmağı unutmayın, çünki hər dəfə yeni video paylaşanda sizə bildiriş gəlsin. Eyni zamanda Taromage adlı, yəni eynən bu adda Instagram səhifəmiz var. Orda bizi təqib edib hər dəfə video paylaşmasdan əvvəl xəbərdar ola bilərsiniz və yaxud da ki dolmay varsa orada bu haqqda paylaşımlar edirəm və challenge-lar da edəcəm. Bunun üçün də izləməyinizi məsləhət görürəm. Bir də ki Ə, kanalımıza, yəni yorumlar yazmanızda çox sevinirəm. Ə, bu yorumlarınız mənim əksinə motivə edir. Yəni atdığınız emojilər, xoş sözlər üçün çox sağ olun. Həmçinin də verdiyiniz məsləhətlər üçün də çox sağ olun. Çünki mən video çəkdiyim üçün görə bilmirəm, yəni videoda düzəlişlər edə bilmirəm, amma siz daha yaxşı hiss edirsiniz ki, nə nə cür olsa daha xoş gələr gözünüzə. Onları mənə bildirin. Mən də əlimdən gəldiyə qədər düzəlişlər etməyə çalışacağam. Bunun üçün çox sağ olun. Ə, bir də kanalımızdakı videoları dostlarınıza atsansız, onlarla paylaşsanız, kanalımızın dəyimməsinə vəsilə olarsınız. Çünki bu kanalda bürclər üstə astroloji məlumatlar, tarotlar, dəstə seçilər, ondan sonra rüya yənlər çəkəcəyəm və daha da fərqli ə, konseptlər var ki, ağlımda sizi motivasiya edəcək. Bunlar fürsə. <laughs> onlar da montaj öyrənəndə çəkəcəm. Yəni çalışacağam ki, montaj öyrənim və onlarda birbi çıxım. Həmçində kanalımızın daha da böyüməsi üçün. Bu günün bürcünə gələk. Bu günün bürcü balıq bürcüdür. Balıq bürcü, de. bürcü e, 28 dekabr, 3 yanvar tarixi haqqında danışacağam. Lakin bundan əvvəl ümumi bürcələrə təsir edən, yəni həftənizdə dolun ayı var. Bu həftən dolun ayının və digər planetlərin təsirini e, danışmaq istərdim. Çünki bilincə sevdiklərinizin də başına nələr gələcək, onlar üçün həftə necə keçəcək, çox uzun danışım. Ay şiir bürcündədir 2021-ə. Yəni bu şirin əyləncə, həyecanını, xoşbəxtliyini həyatımıza qonaq edə bilər. Həyata Günəş Uranüs üçcəni ilə giririk. Həftəyə daha doğrusu həyata nə idi? Yəni Uranüs Uran, yəni şur altında və şur üstümüzü ifadə edir. Ə, daha çox aydınlanmamış məsələlər, beynimizdə olan suallara cavablayacaq, ə, daha çox fərqinliyə varacaq, yəni bu deməkdir. Ə, dəyişik mövzular və hadisələrlə maraqlana bilərik. Ə, münasibətlərinizdə hərəkətlənmə olacaq təbii ki, yeni bir şey öyrənmək, öyrənmək istəyir də bizə xoşbəxtlik verəcək. Qısa müddətlik addımlar atmaq istəyənlər, ticarətlə məşğul olanlar və ya da ki, hər hansı bir hobbi si varsa, hər hansı bir sənətçi sahəsində bu hobbinizi işə çevirmək istəyən nərf, yəni bu sizin üçün zamandır, tam sizin zamanınızdır. Bunu iş addımları, xırda iş addımları, qısa müddətlik də düşünsəniz, atın, çünki bəlkə də qısa müddətlik olmadı, bu partlayış elədi həyatınızda və böyük izlərə yer açdı həyatınızda. Böyük bir xeyirlər verir sizə. Çərşənbəyə günü 30 dekabr səhər tezdən 8 dərəcə altında Xərçək bürcündə dolunay olur. Bu dolunay zamanı, yəni Venus Neptun düzbucağ altında girəcək dolunaya, Jupiter ilə Uranüsün də əlaqəsi ilə dik bucaq altında olduğu üçün 18 dekbrdən artıq biz bunun enerjisini hiss eləyəcəyik. Ətrafda olan ciddi hərəkətlənmələr olacaq. Hadisələr, problemlər, bunlara görə sərilən reaksiyalar gündəmdə ola bilər. Yəni cəmiyyətimizdə olan qadınla səm problemləri falan, cəmiyyətin qadınlara e, baxış tərzi və yaxud da hər hansı bir e, gündəmə yenə hər həftə gəlir onsuz da bizim ölkəmizin gündəmi belədir. Ki, hər həftə bir gündəmə boş bir temalar atılır. Həm belə temalar atılacaq. Siz buna görə əsəbləşməyin. Sadəcə görməzdən gəlin. Mən elənsədə elə xəbər səhiflərini takibdən çıxıram ki, görməyim, əsəbləşməyim boş boş şeylərə. Ə, daha sonra deyim ki, Venera hümmətlə, hə, Venera pulu təmsil edir. Dedim, axı Venera ə, Neptundan düzbucağın altında olacaq. Həyatımızda pulla bağlı hərəkətlənmələr mövzusu ola bilər. Ya ə, pul əldə etmək, toplayı pul və ya hələ pulla bağlı yeni başlanğıcılar edə bilərik. 30 dekabr ayın 1-i. Baxın, bunu hər bürcə deyirəm, buna diqqət çəkin. 30 dekabr ayın 1-i keçən gecə toxlu bolmol dua elin çünki ay xərçəng 1 üçüncüdədir xərçəng birinci ilə azizə kartını simvolizə edir yəni e, necə deyim tarot dəstəsində yəni bu nəyi bildirir e, xərçəng bürcü e, daha doğrusu azizə kartı daha çox Yəni siz nə qədər versəniz, ə, sizə o qədər verəcək, yəni bu enerjini. Necə deyim? Məsələn, sizə pul ehtiyacınız var. Siz birinə pul yardımı etsəniz, bu ehtiyacınız olduğu halda, yəni siz bu fədakarlığı etsəniz, bu sizə 5 qat geri döyüşəcək. Ona görə də çalışın özünüzün xeyri üçün də dua edin. Ağzınızın qal olacağı bir dövrdür. Yəni 31 dekabr bir aralığı, yəni həqiqətən o, o deyir, yeni ildə bir dilək tut. Yəni tam elə bir zaman olacaq. Çünki ə, dua yəni, nəcis çox-çox yüksək olacaq. Nə arzulasanız, onu həyatınıza qonaq edəsiniz. Təbii ki, bu istəyinizdən, nə? nə qədər istəməyinizdən, necə istəməyinizdən asılıdır. Ə, sonra daha sonra nə deyim. Hə, ə, ay Mars ə, həm də günəş Marsda olduğu üçün ə, biraz xəstəliklər yanvar ayında çox təəssüf ki, pandemiya bizim yaxamızdan düşmür, qurtula bilmirik biz bu pandemiyadan. Ə, yanvar ayında biraz özünüzə diqqət edin. Ə, pandemiya məsələləri təəssüf ki, ə, gələn ayda davam edəcək. Ə, daha sonra gələn il sizin bücünüzdə nə kimi təsirlər olacaq? Ə, 28 dekabr və 3 yanvar. Eviniz, ailənizlə həftəyə bu məsələlərlə başlaya bilərsiniz. Yəni ev, ailə məsələləri ilə e, necə deyim, ailənizdə olan müəyyən işlər və ya qaçaqaçlar, e, günün işləri, gündəlik rutinlər, bunlar məsələn sizi məşğul eləyə bilər. E, Sonrakı gündən isə bir az rahat daşaşasınız. Çünki həftənin başlanğıcında qaçaqaçla işlərinizi həl həll etdiyiniz üçün həftənin daha sonra qır qalanda bir az rahatlaya bilərsiniz. E, Çərşənbə çəş şənbə axşamı cümə. E, bu günlərdə uşağınız varsa, onunla bağlı biraz problemlər ola bilər. E, bununla məşğul ola bilərsiniz və ya qurtdakı idmanla məşğul olursunuzsa, hobbiniz varsa, ona vaxt ayıra bilərsiniz. Həyatda e, olan dostluqlar, çevrə ilə xoş hisslərlə baxtınız bir zaman dilimi olacaq. Dostluqlarınızın, yəni sizin üçün çox önəmli olduğunu hiss edəcəsiniz. E, Əvvəlcə illər dostluqlarda çıxdaş etdiyiniz üçün yolunuzu kiminlə davam edəcəyinizi yəni seçib artıq bitirmişsinizdir ləqəb sizdə daha möhkəm təməllər atılacaq. Çərşənbə Xərçəng bürcündə dolunay baş verdiyi üçün eşq həyatınızda da siz bunu yaşayırsınız. Xoş hisslərlə, xoş addımlarla, yeniliklərlə başlayasınız. İş həyatınızda isə biraz düşündüyünüz kimi olmaya bilər. Yəni daha doğrusu, yeni addımlar, yeni xəbərlər gəlmir, sadəcə biraz çox gözləntiləriniz çox olmasın işləməli vacib xəbər ala bilərsiniz sadəcə ə, biraz çox-çox ümidlənməyin yəni hər şeyin zamanı var zamanı gözləyin Ailədə ana tərəfindən, ana qohumlar tərəfindən bir az davalar, mübahisələr ola bilər. Bu davalar, mübahisələr çox təəssüf ki, sizə də ə, psixoloji olaraq, yəni ki, ə, ruh həm təsir edə bilər. Melankolik ola bilərsiniz. Ayşır bölgəsində olduğu üçün yeni ilərə, yəni Ayşır bölgəsinə keçdiyiniz üçün sağlamlıq, iş ə, sahəsində bir az sizə təsir edə bilər. Çalışın cingil qidalanan yeniləyə yola verin. Daha sonra gələcək sizə tarota görə nə deyir? Yəni tarot balıq bürclərimiz üçün 28 dekabr və 3 yanvar həftəsi üçün nə deyir? Nə oxudaq? Aha. Demək, e, əgər həyatınızda biri varsa, onunla bağlı problemləriniz varsa, davanız, dalaşınız, ya küsmələr, incimələr varsa, siz sən yedirsəniz ne ki, necənin problemlər çoxdur. Məsələn, mən bir məsələni həll edirəm o insanla aramda, başqa bir məsələ tıq deyə ortaya çıxır və həqiqətən də aramızdakı münasibəti e, yenə də aşağı çəkir, düşünürsənsə, biraz məhkəmə kartı eləmisinizsən. Yəni e, məhkəmə kartı artıq e, qərar alınıb demək deyil. Yəni, siz beyninizdə artıq bir qərar almısınız, amma tələsməyin, çünki qarşı tərəfinə elə bir əzizki, sizin bu məhkəmə kartınız sizi təsir etsin. Məhkəmə kartının çoxuq qərarlar dəyişilməz, çünki nit bir qərardır. Artıq bunu düşünmüsüz, siz qərar almışsınız, ona görə məhkəmə edirsiniz ki, mən bu qərarı ə, ortaya qoyum, gündəmə qoyum deyirsiz. Amma qarşı tərəf sizə elə bir addım atacaq ki, su vuracaq, çünki öv, dediyim kimi, yəni sizin eşqəyiniz də keçir. Su ora görə nə var? Bu balıq bürclərinin qəlbi Neytir insanlar yəni. Neytəni. Arzə kartıda elə çıxdı elə sizə. Demək, ki, əgər biri sizin qalğınızı qırıbsa, ya fərq yox iş yoldaşınız ola bilər, işlədiyiniz müəssisədəçi olan ə, sizin bir üstünüz ola bilər. Yəni biraz ə, sizə qəlbinizə toxunubsa, və yəni sizə işi yüklüyübsə, çox zəhmət çəkmisə, zəhmətinizin haqqını verməyibsə, bu ay, yəni bunun enerjisi, yəni siz nə etmişsinizsə, onun dəfələrlə, qat-qat artığını alacaqsınız deyir və tulsum kartı, tulsum asılı da çıxıbdır. Bu deməkdir, tulsum ası maddi başlanğıc deməkdir. Siz nə isə bu keçə bilərsiniz ya da ə, hər hansı bir yeni işə başlaya bilərsiniz. Amma buradan, yəni köhnə işinizdən və ya da ki, çox əziyyətinizə çəkdiyiniz münasibətdə ola bilər. Bunun münasibətə də yoxdur. Yəni qəlbinizi qran bir insan var. Yəni ondan o alacaqlarınızı alıb başlayasınız. Əgər ola bilər ki, bir ayrılıq yaşamısınızsa, bu insandan sizə neçə din göstərmədi dəyəri indi göstərəcəyindir əssiz, amma sizə bu lazımdır yeni bir başlanğıc lazımdır. Sonra görək daha nə var. Hmm. O. Oh. Pap. Wow al etdim. Tarot seriyasında daha hansı kart qaldı ki, seçə bilmədim. Yəni daha nə qaldı ki, çıxmasın. Demə olar şey ki, bütün o imperatorla kiçik kartı bir yerdə tığıram. <laughs> Bu nə deməkdir? Şey? bəs bax bu nə deməyini imperator kartı, üç kartı ikisi bir yerdə o möhtəşəm bir əsər yaradır yəni. Dənəş şövalyəsi deyir ki, sizdən bir insandan bir xəbər yeyəc. Bu fərq yoxdur iş üçün və yaza bilərsiz bunu. Həyatınızda nə əskiptisə, hansı yöndən məxurtamsa, o yana özünüzə yəni alın qəbul edin o yondan. Məsələn, biri iş üçün baxır, biri eşq üçünə. İkisi bir arada deməyə yəni deyirəm çalışın. İş üçün baxanlar üçün bu deyim. Hər hansı bir işə başlamaq istəyirsiniz, çoxtandır. O işi istəyirəm, o işi istəyirəm. Necə eləyim o işə girim? bu cür düşünürsünüzsə və ya hələ iş axtarırsınızsa bir insan, yəni sizdən yaşca böyük olan bu kişiyi, daha təcrübəli, bəlkə də öz işini quran bir insanı ondan sizə bir təklif və ya da bir kömək əli dəyə bilər və bunun xəbəri sizə çata bilər. Yəni bu ay, yəni bu həşgələr. E, o insan e, biraz imperator e, tərzində bir kart e, çıxdı. Yəni o insan çox güclü, istədiyini tutup qoparan, həyəcanlı tipaşdır, istəklərinin ardından qaçan bir insandır və e, sizin də o potensialınızı görüb, yəni Sizi də yəni necə deyim, işinizlə, belə, necə deyim, məsuliyyətlə məşğul olduğunuzu görüb, yəni bunu hiss edib, məsuliyyətli şəxs olduğunuzu hiss edib, sizə birəs bəlkə bir ortaqlıq təklif edə bilər. Ya deyə bilər, gəl bir yerdə bir iş görək. Bu cür bir təklif edə bilər və bu insan sizə çox güc qatacaq. Yəni düşünmədən məncə qəbul edin. Əgər münasibət olaraq baxırsınızsa, bir deyənə kralı sizə addım ata bilər. Bu Dəyənək krallığı hansı bürcdə? Od unsurunun insanlardı. Şir idi, Qoçtu, sonra <laughs> kimdi? Yəni od unsurunun nümayəndələri, o xətanışırdı, Qoçdur. Bunlardan biri ola bilər, çünki Dəyənək şövalyəsi də gəlir. Yəni ikisi bir anda gəlir. Yəni həm sizdən xurşlar, həm də artıq addım atmağa özünü hazır hiss edir və imperator zaten atəş, yəni od qrupudur. Imperator, yəni elə bu saydığın bürclərin, yəni Qoçun özdə kartıdır, yəni Qoç bürcündən ola bilər həmən insan, bu insan biraz həyəcanlı, tipaşlı, tələsən bir insandır. Bəcə də siz gözləmədiyiniz zamanda addım atı sizə və böyük bir güc qazandıracaq. Yəni tam sizin istədiyiniz kimi münasibət başlanacaq ola bilər. Bunu pletoniklər də və ya bir insan gözləyənlər də, yəni məsələn alaşıb ayrılıbdı. Barışmaq gözlənən insanlar da özünə götürüb qəbul eləyə bilər. Bu günlük bu qədər sizin üçün deyəcəklərim bu qədər idi. Çalışın dostlarınızla paylaşın ki, kanalımız tez bir zamanda böyüsün. O qədər tələsirəm mən də bu kanalın bağlı. Çox sağ olun, dəstəklərinizin, həqiqətən yazdığınız şərhlər Hamı səmeni çox xoş eləyir. E, çox sağ olun. Sizə yeni ili möhtəşəm yeni il arzu edirəm. 31-i və 1 e, 31 dekabrdan 1-nə keçən gecə dua eləməyi unutmayın. Həmen yeni böyük bir arzunu tutun. İnanın ki, olacaq. Sizləri sevirəm. Özünüzə yaxşı baxın. Sağ olun.